Adım manattan baş yaparım. Gel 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 gel. Gel beş dakika kal kalk. Gel beş dakika kal kalk. Adım manattan baku baku baku. Hey Murat. Bir manattan iki manattan dirsen sana sərf edir ki be ya. Dap. Ha? Dap. Mene sərf edir. Mama. Senin başıma kuru gelirim. Nagalarımın altında ölüm. Mama. Mən taksidən qazanmıram ki. Ha. Kletləri 30 dururam maşına. Ha, 30 dururam. Çıxdım yola. Xələc tərəfdə meyvələr satırlar. Xaroşi, xaroşi alsalar, apensin. Orada saxlayıram, uşaq görür, başlayır ağlamağa. Atası da məcbur alır da, düzdür mü maşınadan? Atası maşına minən kimi düşüb o satan adamdan faiz alıram. Sonra başlayıram maşını çalxalamağa, ələtə kimi. Ürək bulanır mama. Ürək bulanma gələndə Pingivin kulokunda birini 10 manattan satıram. Ki qəşəng ora lıq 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 öz içində görsün. Ha, ondan ona qazanıram. Da. Belə atan öləndən sonra elə dişləri təzə-təzə cəmaatın yadından çıxırdı. Təzə-təzə bizə belə xeyrə şərə çağırdılar, salam verirdilər. Mən də deyirəm, niyə bizə indi salam verən yoxdur? Amma sən rahat ol. Mən zavodda işləyim. Hamıza mən baxacağam. Yaxşı pul qazanacağam. Da gedib orada burada onun bunun toyuğunu oğurub yeməyəcəyik. Nədir? Qulaq, apar da bizi. Yaxşı dedin, yadıma düşdü. Bizi zavodda gözləyirlər. Berliçka zavodunda danışmışam, səni işə götürürlər. Dur, otur. Gedim mama. Mama istəyirsən sən sür. Bizə deyən. A, giz giz danışma. Mama maşın sürür, bilir. Tatoji. Spasiba. Otur. Sürgü Teymuraz getdi Bakıya. Getdim Baku. İşdi mi ne Baku? Gəlirəm. Davayti. Sür. Dengi tayti, sizi aparım zavoda. Deng, utanma de. Dört manat veririm ben sana, apar. Dört manat. Çetiri manat. Nerede öyle? Çetiri. Hadi. Ne tenit? Ben bu maşınla pitnatsız adam aparırım. Bir bakayım ama. 15 ne? Maşını ne de sürürsen? Kodiyim. Mama uslu şey vilimatilla ne zaman kületleri aparırım bakayım. Mama 8 nefer 30 lira arkada. Mehriban oturun, mehriban oturun deyirəm, yapışırlar bir-birinə. 2 nəfər 30 liram burada qabaqda. Bu elədi 10 nəfər, düzdür mama. 2 nəfərdən də xahiş edirəm, keçir bagaja. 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 Bu elədi 12. 3 nəfərdə 30 liram burada qabaqda. Abi, burada. Özün nardan gedirsən? Özüm burada getmirəm ki. Harda gedirsən? Keçirəm yolun qırağına, daş maşınları gedirəm Bakıya, daş. Daş maşınları. Deyirəm, stoy, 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 saxlayır. Deyir, nə olur? Deyirəm ki, arvad uşaqla yol gedirdim, benzinim qutardı, qalmışam yolun qırağında. Məni buksur elə, buksur. Otururam daş maşınında, daşların üstündə, buksur elə bizi gətirir Bakıya. Maşınlik adam yazıqdır. Nə oldu? Tapa bilsə ki, bunun belə oğlu var, hərəkətlər edir, maşınliklər edir. Ha? Orada heç rahat olmaz. Mənə deyirsən? Yazıqdır. Qılazalarımın içində mənə deyirsən? Mən bu maşınlikliyim ama bilirsən hardan öyrənmişəm? Rəhmətli papamızın... Pap! Yalandan papıldama! Gələ pap düşdü yadıma. Yalandan demirəm! Bak! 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 Vurma başımdan! Başımdan vurursan buluş kimi səs çıxardırlar. Düz deyir də, niyə vurursan qardaşı? Bura bax, sən də dilu sakit saxla da. Mama! Düz deyir də, Teymur, dədən hələ çox yaxşı imiş. Mama! Yadındadır sən bizə danışırdın ki, o vaxtı papamız məktəbdə büfet işlədirdi. Hə, hə. Piraşkı satırdı, kojik satır, limonad ne kojik, limonad ne kojik. Deyir ki mama, ha. Papa gedirdi 15 dəqiqədən bir, zvanoku basırdı, qaçırdı. Aha. Elə bilirdilər zvanokdur. Uşaqlar çıxırdı sonra gəlirdi büfetə. Yiyirdilər, gedirdilər 15 dəqiqədən sonra yenə zvanok. Papa belən şey maşınlıq. Hə, odur da. Sonra onu oxşamışsan. Hə, odur da, odur, odur. Sür, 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 tutub qovdular da məktəbdən, hə. O ilisi oxuyan uşaqlar o qədər orada oturdular ki, həmin sinifi təzədən bir də oxuyası oldular. Sinifdə qaldılar. Hə, də sinifdə qaldılar, bəli. Uşaqlar o qədər ponçik yemişdilər ki, o özləri də belə ponçik olmuşdular. Yaxşı, yaxşı, sür çıxaq gedək. Mama, dayan. Bəs onda xeyirdimi? Elə maşınlik papanın belə maşınlik oğlu mənə işə düzəldir, hə? Özə təmannasız. Ay, o xatan yoji. Özün sən. Ay, xırda buynuz. O da özün sən. O mənim hörmətimə səni ora işə düzəldir. Dur da. Da, da. Mama, payıxın. Payıxın. Thank you.
gözəl zavod deyək. Atan da sizə istehsal sexi qoyub getmişdi da. İşte de bilmədiniz. Ataz da elə deyirsən ki, mama, qıraqdan sulu uşat eləsə kimsə, elə bilər ki, papamız qızıl zavodu qoymuşdu. Nə qoymuşdu ki? Qapqara, qara, başdaşı mərmər zavodu idi də, qəbir daşı düzəldirdi. Düzdür. Tozun torpağın içində. Belə işlədə bilərdi. Acay, Teymuraz dəstamı işdən qovmasaydı. Nə var, nə var, ona pul verəcəkdi, pulu çıxmasın. Ha, özümüz girib internetdən şəkil seçmişik, Michael Jackson şəkilini aparıb vurmuşuq başdaşına. Nəyi pisdir? Nəyi pisdir? Qəbirsanlığa girəndə adamın ürəyi açılırdı. Hə, başdaşları şokolad korotkasına oxşayırdım, ama elə bir günə ki, böyük bir mağazanın şirniyyat atelinə girmişsən. Hamısı belə gülərin diyanmış. Hə, yaxşıdır. Onu qoyaq qırağa yer. Bak. Dön, nə deyirlər? Mən səndə öz minnətdarlığımı bildirdim. Sən məni bu işə düzəltdin, halal olsun. Biz birbirimizi qırsoq da, didiş söydə, davələ söydə, qardaşlar birbirini ürəkdən çox istəyir. Ama işə düzəltdi məni, bir köpük də pul almadı, sağ olsun. Qardaşlar var, qardaş qardaşı işə düzəldir, ondan pul alır. Əcraflar var, belə həyatda. Stoy, biz elə deyilik. Stoy, mama, bu mənə söz atır, hə? Bu hardan bilir ki, mən səndən pul almışam bunu işə düzəltmək üçün? Söz atır mənə. Mamadan pul alıb, yazıq arıb. Dar. Sən ay mama, mən sənə söz verirəm. Maaşımı alan kimi sənə cib dəsmal alacağım, mama. Vay, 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 vay. Fikir ver, mama, fikir ver. Yazıq. Ay, parası yonukun bibisinin əri. Hadi. Mən elə bildim, deyirsən ki, mama, maaş alanda borcumu qaytaracağım. Borcumu qaytar da. Yazıq, mama. Mama, bunu der ki, pacalustan. Bu müqabilə kağızıdır. Tez bura qol çək. Tez bura qol çək. Na. Nədir ki bu? Etə ruçka. Qol çək. Bura? Da, da, da. Tez elə, tez elə. Gəl, gəl, baba qol çək. Qaşqan müəllim, biz sizin CV-nizə baxdı. Hər şey qaydasındadır. Gəlin müqavilə bağlayıb ki, yəni nəticədə işə çıxa bilərsiniz. Aaa! Deyən, deyən! Biz mən qol çəkdim, axı müqaviləyə, nə müqavilə? Başa düşmədim, yenə başımla oynatırsan, Teymuraz. Yenə mama maşanlik hərəkətlər eləyir. Yenə, bay, bay, İşte, işte o siliçilsa. Sen bilirsen neye kol çektin? Ya! Ha, papanın imişlide iki sot torpağı var, içinde de iki tane traktör. Ona kol çektin. Vay, vay, imtina eledin ondan. İmtina eledin ondan da, kaldı mene. Ben görme, tut bunu. Öyle torpaq imişlide. Torpaq da öyle yok. Ne mi? O sarı su gölü var idi, onun yanında bataklık var. O vaxtı, Sovet dövründə, oraya iki dənə traktor batmışdı. Haylədilər, çıxardı, çıxarda bilmədilər, elə edir, baxdı, getdi. Torpaq, torpaq sən yoxdur. Lazımsız yerdir, heç kimə lazım deyil. Yox, yox, yox. Onda məni aldatdınız, bu lazımsız torpağın sənə deydi. Ondadır, kardeşim. Nədir? İzviniz, izviniz, munoga, munoga. Munoga, munoga. Məni də bura işə düzəltdən, mən də burada işləyim, maaş alın. Yəni, məşğul ol. Mən maaşımı alım. Mamanı da götürüm, gedik xaricdə dincələyim mama, hə? Sən batdın, batarlıqda batdın. Bildim, mən qaldım işsiz. Mam! Mam!